Müasir dövrün ən təhlükəli müharibəsi yox, söhbət nüvə savaşından getmir. Hətta ondan da dəhşətli ideoloji, informasiya və kiber müharibə. Səsiz sonradan çıxan ən güclü silahlar bu səbəbdən ən təhlükəli hesab edilir. Bu, bütün ölkələri təhdid edir. Hər dövlət müxtəlif formada mübarizə aparır. Bizi ən çox maraqlandıran və hər bir vətəndaşın cavabını bilməli olduğu sual isə budur. Azərbaycan necə müdafiə olunmalıdır? İzləyək. Hazırda dünyada gedən qlobal tendensiyaların qısa təhlilindən belə qənaətə gəlmək olur ki, klassik mənada silahlı müharibələr tam yoxa çıxmasa da, ideoloji, informasiya və kiber qarşıdurmalar getdikcə daha da ön plana keçməkdədir. Çünki bu, milyonlarla vəsait tələb edən hərbi müdaxilələrdən daha ucuz və ən önəmlisi isə səssiz, səmirsiz başa gəlir. İnternet, sosial media, süni intellekt və mediada təsir gücü sayəsində artıq bir ölkəni işğal etmək üçün daha oraya tankla, topla getməyə də ehtiyac qalmır. Gülməli də olsa artıq qərb dünyasında demokratiya və insan haqları prinsipləri, başqa bloklarda ənənəvi dəyərlər və milli suverenlik konsepsiyaları bu ideoloji savaşın əsas xəttlərini formalaşdırır. Hər biri dünyanı öz baxış bucağından formalaşdırmaq istəyir. İnsanların düşüncələrinə, ailə dəyərlərinə və milli kimliklərinə təsir göstərməklə artıq istənilən nəticəni əldə etmək daha çətinlik yaratmır. Həm də bütün bunları dırnaqarası mələk simasına girməklə də etmək olur. Xalqlar faciənin, qanlı çevrilişlərin, bir sözlə qanlı qadalı günlərin, ağrı acıların hardan və kimdən gəldiyini bəzən anlamır, bəzən də anlayanda çox gec olur. Elə Ukraynanın cəlb edildiyi demokratiya oyunlarının hazırki acı nəticələrini burada xatırlatmaq təbii ki, lap yerinə düşərdi. Odur ki, hazırda ölkələr üçün yumşaq güc qarşısında özlərini, daxili sabitlik və müstəqilliklərini qorumaq üçün çeşidli taktikalara əl atmaq məcburiyyətində qalırlar. Məsələn, Türkiyədə Gezi Parkı etirazlarından başlayaraq ta FETÖ-çülərin zərərsizləşdirilməsinə, eləcə də bələdiyyə başqanlarının həbsinə kimi davam edən qətiyyətli addımların gerçək mahiyyəti əslində Türk dövlətinin görünməyən düşmənlə və onun Türk xalqına qarşı açdığı ideoloji savaşda dövlətçiliyini qorumaq üçün cəhdlərindən ibarət idi. Qardaş, Türkiyədə də Gezi Parkı hadisələrində adi ekoloji aksiya böyük siyasi hərəkata çevrildi və burada aydındır ki, kənar geosiyasi mərkəzlər buradan özləri üçün geosiyasi maraqlar güdürdülər. Hazırda Rusiyanın təsir dairəsində olan erməni kilsəsi və şəhər merlərinə qarşı görülən sərt tədbirlər Ermənistan hökumətinin də haqlı olaraq özünü qoruma taktikasına keçdiyindən xəbər verir. Elə bu kontekstdə Gürcüstanın da daxilində cərəyan edən prosesləri misal göstərmək olar. Bu cür misalların sayını digər ölkələrin təcrübəsi hesabına artırmaq da olar. Təəssüf ki, dünyanın bir parçası olan ölkəmizə qarşı da zaman-zaman bu cür gizli cəbhələr açılıb, riyakar senarilər qurulub, amma həmişə də xalq iqtidar birliyi bu cür məkirli planları alt-üst edib. Müxtəlif media vasitələri ilə, qeyri-hökumət təşkilatları vasitəsilə və yaxud müxtəlif şəxslərin ələ alınması ilə ölkəmizdə destruktiv elementlərin formalaşdırılması, hücrələrin yaradılması hədəfləri mövcud idi, lakin bunların qarşısı qətiyyətlə alındı. Postmuharibə reallıqlarında da Azərbaycanın güclü ideoloji sütunlarının qurulması önəmli məsələdir. Cənab Prezident İlham Əliyev məsələ yeni milli ideya axtarışında mühüm müraciəti və çağırışı da məsələ ideologiya sahəsində məsul olan şəxslər, politoloqlar, ekspertlər tərəfindən yüksək qiymətləndirilmiş. Təbii ki, preventiv addımlara rəğmən ölkəmizə qarşı bu cür oyunlar əvvəllər də olub, indi də davam edir və sabah da olacaq. Elə hakimiyyətin ən yuxarı eşelonlarında uzun illər maskalanmış Ramiz Mehdiyev və çetəsinin son günlər ifşa olunması lap Türkiyədə dövlətin ən vacib postlarını zəbt edən və sonradan da zərərsizləşdirilən FETÖ-çüləri xatırlatmırmı? Ölkə kənarındakı söyüş maşınlarından tutmuş, daxildəki marginal qrupların dağıdıcı, negativ ab-hava aşılayan fəaliyyətləri məgər həmin taktikadan xəbər vermirmi? Azərbaycan ordusu hərbi əməliyyat aparmağa qadir deyil, deyirdi Əli Kərimli. Azərbaycanın bütün siyasi partiyaları ordumuza tam dəstək verdikləri bir vaxtda səslənən bu fikirləri heç şübhəsiz ki, Əli Kərimlinin sədri olduğu AXCP-nin siyasi tarixinin ən rüsvasi səhifələrindən biri kimi yaddaşlarda qalacaq. Kərimlinin bu cür fikirləri həmin dövrdə güya ki, sülhü dəstəkləyən, müharibəyə qarşı çıxan, bununla da Qarabağ torpaqlarının işğalda qalmasını dəstəkləyən novarçıların pasifist çıxışları ilə həmahəng səslənmirmi? Və yaxud da tarixi zəfərimizi necə qiymətləndirirsiniz sualına nədənsə mən bu haqda danışmaq istəmirəm cavabını verən Ramiz Mehdiyevin görəsən dövlətin qüdrətini, Ali Baş Komandanın hərbi və siyasi bacarığını dünyaya nümayiş etdirən bu zəfər, bu tarixi qələbə haqda danışmağa doğrudanmı akademikin sözü olmayıb? Bütün bunlar onu göstərir ki, hazırki qlobal çağırışlar,
real təhdidlər fonunda Azərbaycanın daxilini sarmaşıq kimi sarmış bu cür yabancı otlara, gizli cəbhələrə, ideoloji kardinallara qarşı sərt və davamlı addımların atılmasının əsl vaxtıdır. Tarixi əhəmiyyətli zamanlarda, xalqın dar günündə həmişə cəmiyyətdə təslimçilik ab-havası təbliğ edən, milli maraqlara arxadan zərbə endirən bu cür marginal qruplar müasir siyasi partiya anlayışları ilə qətiyyən uyğun gəlmir. Çünki 90-cı illərdə meydan hərəkatından qalan və hələ də şüarları, baxışları dəyişməyən AXCP Müsavat düşərgəsinə hazırki süni intellekt dövründə məgər ehtiyac, sosial tələbat varmı? Azərbaycanın dövlət müstəqilliyi həm də keçmişin lazımsız qalıqlarından, kənar ideologiyaları, dırnaqarası dəyərləri təbliğ edən bütün qüvvələrdən azad olunmağı tələb edir. Azərbaycan hökumətinin hazırki liberal və tolerant davranışları milli dövlətçilik və daxili sabitliyimizə çox baha başa gələ bilər. Çünki zaman da göstərir ki, gələcəkdə qarşıdurmalar daha çox dəyərlər, ideologiyalar, beyinləri yuyan informasiyalar müstəvisində olacaq. Qanlı savaşların yerini şuur, ictimai rəy, psixoloji baskı savaşları tutacaq. Doğrudur, klassik silahlardan hələ də atəşlər açılacaq. Amma gələcəyin ən təhlükəli silahı artıq ideologiyadır. Azərbaycan dövləti öz müstəqilliyini və xalqını bu qorxunc silahdan qorumağı bacarmalı və buna hazır olmalıdır. Vüqar Bektaş, Aygün Rəsulova, ATV Xəbər.